Baxın acəmat, baxın deyha. Baxın Yevlax rayonlarının qəsəbəsindəki məscid kimlərəsə artıqlıq eləyir. Kimlərinsə yeri narahat elədi. İmkan vermədilər ki, əzan səsi verilsin. Baxın, baxın söküb dağıdırlar. Bu məscid bu cəmaatin əziyyəti ilə tikilmişdi. Kiminsə balasının boğazından çörək kəsilib tikilmişdi. Amma baxın. Baxın gör necə sökürlər. Görün necə sökürlər. Baxın. Bu da bizim hakimiyyət. Yağmalıyırlar, konkret yağmalıyırlar. Bütün görülən işlər qüllədir, üstüdür. Hamısı pəncərləri də vardır. Pəncərlərin də hamısını çıxardıb, qırıb, döküblər. Fəhlə babaların əl zəhməti ilə tikilən bir məhsul idi. Baxın. Allahın evinə imkan vermədilər ki, əzan səsi verilsin. Baxın.